Salam, əziz izləyicilər, hər birinizi mən salamlayıram. Sıraç proqramında oyun qurma dərslərimiz davam edir. Bugün mən istəyirəm ki, sizə bu dərsi türk dilində olan, proqramın türk dilində olan versiyası ilə keçim. Çünki bu dildə uşaqlar daha yaxşı başa düşürlər, daha yaxşı qaslar qururlar. Sıraç qurmaq üçün oluşdur, yəni başlat düyməsini, yarat düyməsini vurmaq lazımdır proqramda. Funksiya aktivləşdikdən sonra biz kuracağımız obyekti seçirik. Gördüyümüz kimi 3 obyektdən ibarətdir. Səhnədir, kodlardır. Kodları sürüşdürüb gətirib, yəni bloklar qururuq biz. Hərəkət bölümündə, yəni hərəkət etdirməyə başlayırıq, nəyisə icralara başlayırıq. Məsələn, tutaq ki, görünümdür. Görünümdən sonra məsələn 2 saniyə sonra salam deyə düşündü. Belə bir addım atırıq. Hərəkətdə 10 addım ileri getdi. 15 dərəcə döndü. Daha sonra yenə də 10 artır. Yani bu şəkildə devam edə bilərik. 90 geri döndür. Sonra baxırıq qələm funksiyasına. Qələmi iz burax. Belə bir funksiya var. Daha sonra qələmi bastır. Qələmə rəngin düzəlt, rəngin düzənlər, yəni hansı rəngi bunu seçkilər. Fonunu artır. Bu addımları etmək olar. Yəni səs funksiyasından səslər təbii ki edirik. Yoxlasaq səsin çalmağını. Gəlin baxaq. Yəni obyektə uyğun səs çıxardır. Sonra notanı musiqi notunu yəni bura yerləşdirmək olar. Belə bir notlar yəni səsi gəlir. Alqışlama baxırıq. Rəngi düşürük olan. Alqışlayırıq. Bu şəkildə davam edirik. Proje səhifəsinə buradan baxmaq olar. Ümumi görünüş necədir? Bəli, yükləndi. Qayd edildi. Yəni yadda saxlanıldı. İndi biz bu şəkildə yaratdıqlarımızdan birinə baxacağıq. Bu da çox maraqlıdır. Musiqi notunu səsindən hərəkət edir. Başqa baxaq. Yəni siz istədiyiniz qədər sıraçlar düzəldib bu şəkildə yaddaşda saxlaya bilərsiniz. Daha sonra yenə də istifadə etmək olar bunlardan. Bu belə bir obyekt. Əlavə etmək olar. Onlar uyğun. Bu bəndlərdən girib baxmaq da olar. Git animasiya rejimində olanlar da var. Xüsusilə burada addımlarla hərəkət etmə, irəli, geri, dönmə funksiyasını yerinə yetirmə, bunları etmək
Kadar, bununla da bugünkü dersimiz burada yekunlaşır. Mən sizinleydim Aytas Rızaeva. Dikkatinizə görə hər birinizə təşəkkür edirəm. Növbəti dərslərdə görüşənə qədər.